silahlı güvvelerin komandanı, Vətən müharibəsi qəhrəmanı, xarici kəşfiyyat xidmətinin hərbi qulluqçuları Hilbur önündən, dövlət təhlükəsizliyi xidmətinin əməkdaşlarından ibarət parad heyəti. Heyətə general İlham, İlham Əliyev. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edilib. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. Hərbi texnikalardan çox az bir qismi azadlıq meydan. Prezidenti cənab Rəcəb Tayyip Erdoğan. Batılı emperyalistlerin gaz vermesiyle bir yere varılmayacağı görülmeli. Düşmanlık yerine iyi komşuluk temelinde ilişkiler yeniden ele alınmalıdır. Ermenistan halkı Karabağ'da yaşananlardan ders çıkarırsa bu bölgede yeni bir dönemin başlangıcı olacaktır. Boşku üzerinde T-72 tankları. Gradları. Boşku üzerinde. Uçuş aparatları. Hermes 450 ve Hermes devlet bayrağının hesbini yaradırlar. Urfa ve Tem muhabbet namik İslam zanne başlık edir. Hakkın yolundadır Azerbaycan'ın vətənin. Şuşa kalasın.